Yavuz Bülbülə ilə Vüqar Əbdülovun arasından bu qara pişik niyə keçdi? Siz bilərsiniz. Yox, əslində orada mən deyərdim sizə ki, orada qara pişik zat keçməyib, heç nə olmayıb. Sadəcə olaraq Vüqar, yəni bizim yaşdanımızdan böyüdü. O Pərvizin haqqında bir iki söz demişdi, onu ərklə demişdi. Yəni necə deyim sizə, bir böyük qardaş kimi demişdi, bir dostu kimi, bir sənət yoldaşı kimi, yəni bir ustad kimi. Ərki, Vüqar ərki satır, Vüqar elə olur ki, məsəl üçün mənim də bir işimdə bir məsələn, əyrəslik görəndə mənə də deyir onu istəyir efirdə, istəyir toyda, istəyir erişənliyində ki, Orxan filan mahnını belə oxuması onunla bir yaxşı olar. Pərvizə də elə, mən elə biləm ki, o əklə, yəni Pərvizlə bu müqamə münasibətdə gözəldir, yaxşıdır. Yenə mən ki, mehribansılığa yenidən indi ustadımız da bizdən böyük taxsaq qaldı, nə istəsə deyə bilər. Yaxşı mənada. Meyxanaçıların arasında dostluğu daha çox seviyyə. Həmsinin elə həzi mehman da, yəni bizdən böyüklər əlbəttə ki, bizə yolda göstərə bilərlər, sözlə deyə bilərlər, biz onu pis qəbul eləmərik. Pərvizin özü Vüqarın özünə ideal bilir. Bəli. Vüqardan çox şey öyrənir. Yəni Pərviz Vüqarı çox istəyir. Onların arasında... Hətta verilişdən sonra görüşmüşük də biz. Bir neçə iftar sürəsi olub ki, məsələn, bir yerdə yığışmışıq, görüşmüşük. Yəni orada da söhbətləşiblər, dərdləşiblər, mehribancasına ayrılmışıq. Yəni, İndi sadəcə olaraq hamı bir şeyin cundan tutur, sosial şəbəkələrdə bay. Daha da öz, yəni belə deyə də qəbul olunmuş insanlar var ki, hansılar ki, biz onu öz, bizim üçün məhrəm adamlardır da. Bəli. Biz məhrəm insanların birimiz sözümüz birimizin boğazına keçir. Bəzi narazılığımızda olursa da bir-birini görənə qədərdir, söhbət edənə qədərdir, yəni öpüşüb bu.